İsmayıl rayonunda yol nəqliyyat hadisəsi baş verib. Hadisə İsmayıl şəhərinin Heydər Əliyev prospektində qeydə alınıb. Rayon sakini 1966-cı il təvəllüdlü Ağamirzeyev Fazil Səmədoğlu idarə etdiyi 10EZ067 dövlət nömrə nişanlı VAZ-2107 markalı mini avtomobili ilə yol kənarında piyada səkisində hərəkət edən iki nəfəri, İsmayıl rayon mərkəzi xəstəxanasının terapiya şöbəsinin müdiri, 1975-ci il təvəllüdlü Abbasov Elçin Şahsuvaroğlunu və qohumu 1981-ci il təvəllüdlü Əzizov Rövşən Aydınoğlunu vurub. Yaralılar dərhal İsmayıl rayonunun mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Gecə saatlarında hər iki şəxsin səhhətində ağırlaşma baş verdiyindən Bakı şəhər xəstəxanalarının birinə göndərilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, ötən gecə İsmayıl rayon sakini Fazil Ağamirzeyev idarə etdiyi VAZ-2107 markalı mini avtomobili ilə şəhər ərazisində hərəkətdə olarkən əvvəlcədən aralarında münaqişə olan Elçin Abbasovu və qohumu Rövşən Əziz Zovu yolun əks istiqamətində səkidə piyada hərəkətdə olduğunu görüb və qəsdən nəqliyyat vasitəsini üzərlərinə sürüb. Nəticədə iki şəxs müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Noyabrın 28-sində saat 16:40 radələrində İsmayıl rayon sakini Fazil Ağamirzəyev idarə etdiyi VAZ-2107 markalı avtomobillə şəhər ərazisində hərəkətdə olarkən əvvəlcədən aralarında mübahisə olan Elçin Abbasov və onun qohumu Rövşən Əzizovun yolun əks istiqamətindəki səkidə piyada hərəkətdə olduğunu görüb və qəsdən nəqliyyat vasitəsini onların üzərinə sürüb. Nəticədə hər iki şəxs müxtəlif dərəcəli bədən xəsarətləri alıb və xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı İsmayıl rayon polis şöbəsində Cinayət Məcəlləsinin 127-ci, yəni qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə cinayət işi başlanılıb. Fazil Ağamirzəyev təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunub. Faktla bağlı İsmayıl rayon polis şöbəsində qəsdən sağlamlığa ağır zərbə vurmaq maddəsi ilə cinayət işi başlanılıb. Fazil Ağamirzəyev təqsirləndirilmiş şəxs qismində istintaqa cəlb edilib. Ayşə Məmmədli, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.